Bugün Nazirlər Kabinetinin əməkdaşlarının vaksinasiyası həyata keçirildi. İlkin mərhələdə 32 əməkdaş peyvənd olundu. Proses demək olar ki, əla davam edir. Yəni, bizim kliniki tibbi mərkəzdə bu çoxdan başlayıb. Artıq bütün kliniki tibbi mərkəzin bilirsiniz də, ilk öncə səhiyyə işçiləri peyvəndləşdirilirdi. Bizimkilər artıq birinci dozalarını alıblar və iki gündən sonra başlayacaqlar ikinci dozalar. Yəni, tarixlə ikinci doza 28-ci həftə, 28 gündən sonra ikinci doza alınmalıdır da. Bugündən də burada başlanılıb yenə də peyvəndlər, müxtəlif qurumlardan gəlirlər. Siz indi olduğunuz otaqda biz vətəndaşlarla sorğu-sual aparırıq. Hansısa bir xroniki xəstəlikləri var, allergiyamı, hipertensiya xəstəliyi, şəkərli diabet və hansı fazadadır. Ondan sonra icazə veririk, keçid alırlar peyvənd otağına. Klinikada xüsusi peyvənd otaqları hazırlanır. Kişilər üçün və qadınlar üçün tibbi heyət də hazır vəziyyətə gətirilib. Müxtəlif kabinalara daxil olan insanlar burada sorğu-sual olunurlar. Onların səhhəti buna yol verirsə, təbii ki, peyvənd otağına yola salınırlar. Elinlə gələn bəla toy bayram deyirlər. Yəni, burada elə bir problem yoxdur. Məncə, vurdurmaq lazımdır ki, bir dəfəlik bundan xilas olaq. Qeyd edək ki, yanvarın 18-dən etibarən Azərbaycanda COVID-19 infeksiyasına qarşı vaksinasiya başlayıb. Peyvəndləmə könüllü və dövlət hesabına aparılır.